Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. ABŞ-ın Florida ştatında yaşayan Kate Thompson adlı yazar 20 yaşında ikən Havayda boğulduqdan sonra cənnəti gördüyünü iddia edib. Netflix'də yayımlanan Surviving Death adlı sənədli filmdə danışan Kate günlərlə xəstəxanada müalicə aldığını və həyat uğrunda mübarizə apardığını bildirib. Qadın həmin vaxt yaşadıqlarını danışıb, mənim şüurum dayandı. Özümü başqa xristiyanların da olduğu cənnət deyilən bir yerdə gördüm. Orada mənə doğru mənəvi varlıq gəldi və dünyaya bir daha qayıtmaq istədiyim barədə soruşdu. Kate mənəvi varlığa bəli cavabını verdiyini söyləyib, mən ona bir daha dünyaya qayıtmaq istədiyimi söylədim. Sanki bu varlıq bütün ömrüm boyu yanımda idi, ona qarşı heç bir qəriblik hiss etmədim. O bir daha mənə sonsuza qədər gözəl bir yerdə qalmaq istəməmə qərarında qətiyyətli olub olmadığımı soruşdu. Mən isə qalmaq istəmədiyimi dedim. Dünyaya qayıtmaq qərarımdan peşman deyiləm.